Dediyiniz kimi, İkinci Dünya Savaşının başa çatmasının 70 illik yubileyi bir çox dövlətlərdə olduğu kimi ölkəmizdə də yüksək səviyyədə qeyd olunmaqdadır. Dövlət başçısı Prezident İlham Əliyevin qeyd olunan tarixin silsilə tədbirlərlə anılması məqsədi ilə imzaladığı sərəncamlar bunu təsdiq edir. O cümlədən savaş iştirakçılarına və sağ qalan xanımlarına bir dəfəlik maddi yardımların göstərilməsi kimi addımlar bu qəbildəndir. Mingəçevir iqtisaimiyyəti də İkinci Dünya Savaşında fədakarlıq göstərmiş həmyəllərlərin xatirəsinə ehtiram göstərmək məqsədi ilə çox saylı tədbirlər həyata keçirir. Mingəçevir şəhəri icra hakiməti başçısı Nizami Bayramov qarşılanan qələbə bayramı münasibəti ilə Mingəçevirdə yaşayan az sayda müharibə veteranlarının bayram sevincinə şərik olub. O, xüsusi hədiyyələrlə şəhərin müxtəlif istiqamətlərində məskunlaşmış 9 müharibə veteranının ailəsinə baş çəkib. Təbriklər, şəhərin söhbətləri, veteranların qayğıları və təbii ki, ağrılı azlıq müharibə xatirələri görüşlərin əsas motivini təşkil edib. Şəhər rəhbəri bundan sonra da veteranlara gərəkli sə göstəriləcəyini hər bir veteranının və doğmalarının diqqətinə çatdırıb. Eyni zamanda Niyazi Bayramov müharibə veteranlarını bayram solqatı ilə təbrik edib. Müharibə veteranları da öz növbəsində prezident İlham Əliyevə onun timsalında yerli icra nümayəndəliyinə diqqət və qayğıdan dolayı səmimi təşəkkürlərini çatdırıb. Keçirilən görüşlər zamanı həm də səhiyyəti ilə bağlı yardım üçün icra kürsüsündən kömək istəyənlər də oldu və dərhal yerindəcə prosesə müdaxilə olundu və onlar müayinə üçün ti bəcəklərinə göndərildi. Daha sonra icra hakimət başçısı şəxsən palatada məruz olunan marbəbetəhanəni ziyarət edib halahbal tutdu. Həbilə şəhərdə üstlədə. İlk qurucu 45-dən ordaydı. 43-də təqdim edirəm. Mən 3 dəfə səhifədə. 45-də. Baş üst siz. Much of how was amazed to observe you. Həqiqətən də bizim yoxlamağı sağ olsun Bakı. Elə onu onsuz da elə 2 ay 3 ay bundan qabaqda deyirik ki, hamısını gedəcəm özüm gedib gətirəm. Sizə dediniz ki, nə vaxt yani. gəl. Dedim, gələcək adla qoşsa deyəcəyəm, xəbər verəcəm. Yaxşı, sağ olsun. Allah Münlük razı olsun. Həmidə Həidarəv həmişə sizə diqqətlə yanaşıb. Və onun bu günkü layihə dolumçusu bəli. Ölkə prezidenti İlham Əliyev. İlham Əliyev. Həmişə sizə diqqətlə yanaşıb. Həmişə. Zəhmət. Bu yola doğru tərəfin layiqı dolusu təəccübə gəlmələr <laughs> tərəfdən səhmə diqqətən yavaşdır. İndi görürəm, mənim gəldim. Məni gördüyün amma sən burudun məndə gəldin. Və heç fəklə yoxsa insana xatirnə istəyirsinizsə qarız. Şəhərdə o ağ misilsizdir. Çox çox xidmətiniz var. Siju, ştobə ne Решай кроссворды. Решайте кроссворды? Конечно. а журналы, вот. А, журнал вот. а вы историк. Я же историк. Да. Университет Бакинский кончила. 65 лет. А замуж? Ну, Арнео. Наташа, я Bir daha sağa, Çek sen ona. Oy oy oy. Tak <laughs> bir şey alış alış. Tam bu nasıl? Yok, otur orada. Otur orada. Otur orada. Bizim yetimiz de işte. Elinci yerde. 50. yıldan bırakayım Bir adamı ben erkek vermemişim. Şimdi sen ben ne ölçüm? Şey, ne gelecek şey bile ne edebileceğim, ne verdim onu şey yok. Biz de gelirse değeri. Siz bize, bizim için en aziz insanlarsınız. Bak bir gün biz böyle rahat yaşıyoruz. Bu esasen bu sizin yani sayesinde de. Ben Mingeçer'in cına başlıyorum. Yazı bayramı. Gelin. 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 Azerbaycan mühendelerini yüksek kalbinde, kolunda sağlasın. Allah kömeğinde dursun. İlham Ali Öğde doyunca çörek imir. qarşı ora bura amma içəri də var. Amma baxınlar görüm yaxşı qulluq edir elə salam. Yo. Ha, ordan mı? Ha, yaxşı qulluq edir elə salam. A. <laughs> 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 Yaxısanmı? Doğrayı yaxşıyam. Öcək pişiyə qoy. Yaxşı baxırlar sənin ona görə eləcə. <laughs> Bunda var indi. Bəli, nəvələri, gəlinləri, qızıdır. Hananın qız. Ha, burada. Çok yakışı bakırlar buna. Evet. Evet. Sana göre sen öldüğün tembelle bu. Önce özür tak yaşıyorsunuz burada. Kuyuz. Kimiz? Kimiz yaşıyorsunuz burada? Ha, şahlar büyüyen büyüyen kaçırsın. Bakıda olurlar ya ne evet. Evet. Allah sen canını sağlasın. Sağ ol. Amin. Allah sen yoldasın. Sen, sen yoldasın. Sizler Allah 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 sizlere canını sağlasın. sizlere değmesin. De, İhtiram Muratlı, Örmet MTB